Təkcə Respublikamızın bütün şəhidləri qəhrəmandır. Qazilərimiz qəhrəmandır. Allah şəhidlərimizə rəhmət eləsin. Ordumuzu ayağına patinka geyinib vətəni qoruyan oğlanları qorusun. Amin. Bizim balalarımızı yaşadırsınız. Allah sizə dəyməsin. Borcumuzdur. Allah köməyiniz olsun. Dostlar, bir Nizat dediyimiz kimi Nizat qardaşımızın ilidir və Nərmin anamız Atahanı Bir gələn. ağrıyır. Allah deyə şəfa versin, Allah kömək. Nərmin ana da bizim dəyərli anamızdır. Oğlu üçün hər zaman çalışır, onun abidəsini yaratsın, onun parkını yaratsın, onu daim yaşatsın. Allah sizi kimi anaları var eləsin, sizi Azərbaycan sütunları sizin oğullarınızdır, yeraltı sərvətlərdir. Allah hər birinizi var eləsin. Düzdür, insanları bu qədər görəndə adamı üzür. Burada olanların çoxu şəhidin əzizləridir və qazilərimizdir. Elə deyilir ki, zərblədir. Və kimin də məclisində iştirak edə bilmiriksə, onlardan dönə-dönə üzr istəyirik. Ona görə ki, bilə bilmirik, vaxtı bilmirik. Bildiyimizdə də iştirak edirik. Allah sizi var eləsin.